İskəndər Həmidovun səhhəti daha da ağırlaşdı. İskəndər Həmidovun durumu kritikdir. Bu vəziyyətdə onun müalicə və ya əməliyyat üçün xaricə aparılması qeyri-mümkündür. Reaksiya TV bildirir ki, bu sözləri Axar Azad Tibb Elmləri doktoru professor Adil Qeybulla 24 yanvar tarixində komaya düşən Azərbaycanın sabiq daxil işlər naziri İskəndər Həmidovun durumu ilə bağlı danışarkən deyib. Adil Qeybulla bildirib ki, İskəndər Həmidovun durumunda heç bir yaxşılaşma yoxdur. Əksinə, durumu daha da kritikləşib, hələ də komadadır. Vəziyyətində heç bir irəliləyiş yoxdur. İskəndər Həmidov Türkiyədə bir dəfə əməliyyat olunub. Ora aparılması üçün Türkiyədəki həkimlərlə məsləhətləşmələr aparılıb. Ancaq bu vəziyyətdə ora göndərilməsi qeyri-mümkündür. Xatırladaq ki, 24 yanvar tarixində təxminən saat 17 radələrində bayır gəzintisi zamanı İskəndər Həmidovun halı qəfildən pisləşib və oxşunu itirib. Hazırda o, Mərkəzi Klinik Xəstəxananın reanimasiya şöbəsindədir, komadadır və süni tənəffüs aparatına qoşulub.